İkinci qrup Qarabağ əlli olan Dilafət Həsənov müstəntiqlərin və məhkəmə sistemlərinin ədalətsiz davranışlarından şikayətçidir. Belə ki, Dilafət Həsənov 2017-ci ildə aeroport yolunda keçirdiyi avtoqəzanın müstəntiqlər tərəfindən düzgün araşdırılmadığını, məhkəmələrin isə düzgün qərar vermədiyini bildirdi. 2018-ci il 14 fevral saat 17 radələrində aeroport istiqamətindən istiqamətində hərəkətdə olarkən o vaxtda da orada tunel qazılırdı. Yollar tez-tez bağlanırdı, provka yaranırdı. Koroğlu metrosunda nə qədər avtobuslar, mikroavtobuslar, marşrutlar, nanatlı taksilər var, onların hamısını oradan qavırdılar. O Sokar yanacaq məntəqəsinin yanındakı astanovkada dururdular. Orada da həmin vaxtda orada 120-lik sürət yazılan yolda mən 70-lə şəxsən dövlətim mənə, prezidentim mənə verdiyi Oka markalı maşınla 120 kilometr yolda, 120 yazılan yolda 70-lə idarə edərkən dayanacaqda dayanmış avtobusların, mikroavtobusların, manatlıq taksilərin qabağından iti sürətlə sağdan sola qaçıb özüm mənim maşınımı sağ yan hissəsindən özünü çırparaq yıxıldı. Mən onu qoyub maşına aparıb ilk yardımımı göstərdim. Apardım onu, bütün xərcini çəkdim. 10 min manata qədər onun xərcini çəkdim. Günahım olmaya, Allah rızası üçün. 10 aydan sonra, 9 aydan sonra müstəntiq məni çağırıb dedi ki, bunlar şikayət edirlər sizdən. O şimdi bunlar şikayətçidir, iş məhkəməyə gedir. Müstəntiq də savadsızlığından bu mənim məhkəmədə süründürücülüyə qalmışam mən. Müstəntiq 9 aydan sonra hadisə yerinə gedib baxış keçirib. Hadisə yerində nə yer üstü keçirdin, o qızın ora hardan gəlməyin, onunla 9 aydan sonra yazıb ki, sxem çəkib yazıb ki, 9 aydan sonra mən yolda tormoz izi yoxdur, yer üstü keçirdi orada ki, işarə eləməyib. Beləliklə, Sabunçu məhkəməsində mənim işimə baxıldı, bütün kameralar yoxlanıldı, kameralar işləməyib. Şahətçi polis idi, o polis də komada yatırdı, o da mənə kömək eləyə bilmədi. Sonra işi göndərdi, Sabunçu məhkəməsi göndərdi ki, ekspertiziya. Ekspertiziya rəy verdi ki, bu adamın saxlamaq ehtimalı 0 dərəcədə olub. Bunun günahı yoxdur. Dilafət bəy haqsız yerə 1 il sürücülük vəsiqəsindən məhrum edildiyini, 2 il isə ev dustaqlığına məhkum olunmasını, bunlar bəs deyilmiş kimi 10 min manatda pul cəzası aldığını qeyd etdi. Apellyasiya məhkəməsinin hakimi Qədim Babayevin haqsız qərar çıxarması bir yana, məhkəmə proses zamanı üzərindən qışqıraraq danışmasını da vurğuladı. İkinci qrup Qarabağ 50 bu kimi problemlərin olması səbəbini savadsız müstəntiq Allahsız məhkəmələrdə gördü. Sabunçu məhkəməsi götürdü mənə 1 il sürücülükdən əhrim elədi və 2 il qolbaq bağlamağına məni azadlıqdan məhrum elədi. Və mən verdim apellyasiya şikayətini. Apellyasiya şikayəti araşdırmamış, işi araşdırmamış. Qədim Babayev işi araşdırmamış, üstümə qışqıraraq, məni təhqir eləyərək, məni 10 min araşdırmamış işi, 10 min cərimə yazaraq mənə, 10 min cərimə elan elədi mənim üçün. Sonra mən bunu verdim Ali Məhkəməyə. Ali Məhkəmə pulu sildi, Tarik Azimov. Ali Məhkəmə mənim şikayətimi təmin elədi, pulu sildi və dedi bu haqsızlıqdır. Qaytardı işi ki, bu öbür işlərə də baxılsın. Apellyasiya məhkəməsi Mirzəli Abbasov üzümə gülə-gülə. Mirzəli Abbasov üzümə gülə-gülə məni apellyasiya Ali Məhkəmənin qərarına təmin eləməyib, apellyasiya məhkəməsinin verdiyi qərarı qüvvədə saxladı. Və mən yenidən Ali Məhkəməyə plenum məhkəməsinə vermişəm. Dövlət başçısı, əlilin yiyəsi dövlətdir. Əlilin yiyəsi dövlətdir. Bugünkü günü bu məhkəmənin də, bu müstəntiqin də bu azad ölkədə yaşamağının səbəbkarının biri də hardasa iynənin ucu qədər də mənim xidmətim olub.
Mən burdan üzümü Vilayət Eyvazova tuturam. Vilayət Eyvazov, mən bilirəm ki, sizin də yaxınlarınız şəhid olub. Sizin də əlilləriniz var. Mən 2 ildir mən zülüm çəkirəm. Mən 2 ildir bankdan götürdüyüm kreditlərimi ödəyə bilmirəm. Sizin mənə verdiyiniz təqaüdü, dövlətin mənə verdiyi pensiyanı mən banka ödəyirəm. Krediti ödəyirəm. Onunla belə gətirib mənə 10 min cərimə yazırlar. Haqsızlıq edirlər mənə qarşı.